Şomi Azərbaycan layihəsi çərçivəsində Azərbaycanda səfərdə olan xarici blogerlər Ağdam şəhərinə səfər etdi. Səfər İslam Əməkdaşlıq Təşkilatı Gənclər Forumunun Bakıda yerləşən Avrasiya Regional Mərkəzinin dəstəyi ilə həyata keçirildi. Layihənin məqsədi azad edilmiş ərazilərdə mövcud olan vəziyyəti, işğalın ağır nəticələrini, Ermənistan tərəfindən törədilmiş kütləvi dağıntılar və insanlığa qarşı cinayətləri beynəlxalq ictimaiyyətə beynəlxalq səviyyədə təqdim etməkdən ibarətdir. Şomi Azərbaycan layihəsi əsində Şimali Amerika və Avrasiya daxil olmaqla 8 ölkədən ümumilikdə 12 sosial media fenomeni iştirak edir. Mən bura gəlməmişdən əvvəl buranın necə dağılması barədə xəbərlərdə eşitmişdim. İndi isə buranı ziyarət etdim və gördüm ki, 30 il ərzində işğal altında olan müddətdə buranın necə xarabalığa çevrildiyinin şahidi oldum və bu mənə çox pis təsir etdi. Xüsusilə məscidlərə baş çəkəndə isə İnternetdə burada saxlanılan heyvanların saxlanıldığı barədə şəkilləri xatırladım. Bu bir müsəlman, bir insan kimi çox pis təsir etdi. Məncə bu qəbul edilməzdi. Burada olmağım çox vacib idi. Çünki burada çəkdiklərimi geri qayıdarkən Pakistanda nümayiş etdirəcəm. Və demək istəyirəm ki, hər bir Pakistanlı Azərbaycanın yanındadır. Burada olmağımızın məqsədi Azərbaycanın Qarabağ bölgəsini ziyarət etmək, bu dağıntıları öz gözlərimizlə görməkdir. Bunları görmək çox məyus edicidir. Xüsusilə biz məscidin minarəsindən baxdıq. Oradan şəhərin görüntüsü heç də ürək açan deyildi. Şəhərin xarabalıqlarını görmək mənə pis təsir etdi. Amma inanıram ki, bütün dağıntılar tezliklə yenidən bərpa olunacaq. Və mən bir neçə ildən sonra bura qayıdanda şəhərin bütün gözəlliklərini bərpa olunmuş vəziyyətdə görmək üçün səbirsizliklə gözləyirəm. Qeyd edək ki, xarici blogerlər səfər zamanı Ağdam Cümə Məscidi, İmarət Qəbirsanlığı və digər yerlərdə oldular. Onlara Ağdam şəhərinin işğaldan öncəki vəziyyəti və şəhərin baş plan əsasında yenidən qurulacağı barədə məlumat verildi.